Hər vaxtınız xeyir olsun, Reala baxırsınız. Artıq dünəndən etibarən Bakı Expo mərkəzində Azərbaycan Beynəlxalq Müdafiə sərgisi keçirilir. Məhz bu sərgi regionun müdafiə sənayesinə həsr olmuş ən iri tədbiridir. Sərgi Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin təşəbbüsü və təşkilatçılığı və Azərbaycan Müdafiə Nazirliyinin dəstəyi ilə həyata keçirilir. Məhz bu sərgi həm dost, həm də müttəfiq ölkələrlə hərbi və hərbi sənaye mövzusunda, sahəsində əlaqələrin qurulmasında mühüm rol oynayır. Qeyd edək ki, regionda müdafiə sənayesi sahəsində həsr olmuş ən nəhəng tədbir olan 5-ci yubiley Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi ADEX dünəndən etibarən öz işinə başlayıb və paralel olaraq 14-cü Beynəlxalq Daxili Təhlükəsizlik, Mühafizə və Xilas Etmə Abadanlıqları Securis Caspian sərgisinin də açılışı oldu və hazırda Bakı Expo Mərkəzində həmin sərgi də izləyicilərə təqdim olunur, qonaqlara təqdim olunur. Bu sərgi bir çox qabaqcıl ölkələrin müdafiə sənayesi sahəsində əldə etdikləri mühüm nailiyyətləri və yenilikləri bölüşmək üçün unikal bir platformadır. Əminliklə söyləmək olar ki, artıq 5-ci dəfə keçirilən ADEX sərgisi əvvəlki illərdəki kimi yenə yüksək səviyyədə keçirilir. ADEX dost və müttəfiq ölkələrin sənaye müəssisələri və aparıcı şirkətlər arasında əlaqələrin qurulmasında unikal rol oynayır. Eyni zamanda bu sərgi dünya bazarında ixracın təklif olunan hərbi sənaye kompleksinin müxtəlif sahələri üzrə müasir müdafiə texnologiyaları, hərbi texnikanın ən son nümunələri ilə tanış olmaq, beynəlxalq hərbi texniki əməkdaşlıq sahəsində və yeni müqavilələr imzalamaq üçün geniş imkanlar yaradır. Siz hazırda kadrlarda görürsünüz, xeyli qonaqlar gəlib və bura gələnlərin marağındadır. Burada sərgilənən hərbi texnikalar, avadanlıqlar. Qeyd edək ki, sərgilərdə 38 ölkəni təmsil edən 270-ə yaxın şirkət iştirak edir. Bundan başqa tədbir zamanı iştirakçılar müdafiə sənayesi müəssisələri tərəfindən hazırlanmış müxtəlif platforma və sistemlər, onların qabaqcıl texnoloji imkanları ilə tanış ola, eləcə də əməkdaşlıq perspektivlərini müzakirə edirlər. Həmçinin ADEX sərgisi sektorun iştirakçıları, ziyarətçiləri və ekspertlər arasında təcrübə mübadiləsinə, o cümlədən məhsulların regional müdafiə sənayesi bazarının tələblərinə uyğun olaraq modernləşdirilməsinə şərait yaradır. Bir daha bildirək ki, beynəlxalq ADEX sərgisi regionda müdafiə sənayesinə həsr olunmuş ən nəhəng tədbirdir. Siz hazırda kadrlarda ziyarətçiləri görürsünüz. Demək olar ki, dünəndən etibarən burada insan seli yaşanır. Həqiqətən də burada sərgilənən texnika və avadanlıqlar maraqla qarşılanır. Bir daha bildirək ki, biz hazırda Bakı Expo mərkəzində və burada Azərbaycan Beynəlxalq Müdafiə sərgisi keçirilir və bu sərgi sabah öz işinə yekun vuracaq. Bizdən hələlik bu qədər, realı izləməkdə davam edin.